Cavabınız B. Yenicə Gənclər Gününü qeyd etdi. Bu münasibətlə bütün gəncləri, özünü gənc hiss edənləri, gəncləri bəyənməyən yaşlıları, yaşlıları bəyənməyən gənclərin hamısını təbrik edirəm. O gün olsun, gəncləri bəyənməyən yaşlılar gəncləri, yaşlıları bəyənməyən gənclər də yaşlıları bəyənsin və firavan həyat sürsünlər. Biz isə Gənclər Günü ilə əlaqədar çağırdığımız qonaqlarımızla sizə maraqlı bir veriliş təqdim edək. Başlayaq. FM Express qrupu. Deyirlər, bir şeyi çox istəyəndə o olur. Biz də çox istədik və o oldu. İlk dəfədir ki, verilişimizdə qonağımız nazir olacaq. Axarıncı olsun. Gənclər və İdman Naziri Fərid Qayıbov qonağımızdır. Cənab Nazir, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çoxdan da arzulayırdım ki, bu divanda əyləşəcək qonağa Cənab Nazir deyə müraciət edeyim. Çox sağ olun ki, mənim arzumu gerçəkləşdirdiniz. Mən də təşəkkür edirəm dəvətinizə görə. Amma soruşmaq istəyirəm, veriliş boyu sizə necə müraciət eləsəm uyğundur? Cənab Nazir yoxsa Fərid müəllim? Sizə necə rahat? Gəlin ikisini də sintezin eləyim. Arada Cənab Nazir, arada Fərid müəllim deyərəm. Mən bunu mütləq vurğulamalıyam ki, bəlkə də mənə inanmayacaqlar, amma sizin nömrəmiz bizdə yox idi. Ona görə mən şəxsən özüm Cənab Naziri Facebook vasitəsilə dəvət eləmişəm. Əsl Gənclər və İdman Nazirinin nümunəsidir, sosial şəbəkələrdə aktivdir. Bağışlayın ki, bu məlumatı efir vasitəsilə deyirəm. Təsəvvür edirəm sizdə bundan sonra Facebookda nə qədər yazacaqlar, nələr yazacaqlar. Əslində elədir, əslində elədir. Mən çalışıram, cavab verəm, amma bəzən alınmır və görürsən ki, kommentlərdə yazırlar ki, inboxunu yoxumursunuz. Hətta tələb edirlər bəzən. Amma bilirsiniz, mən bütün günü Facebookda ola bilmərəm. Onun üçün xahiş edirəm ki, boşa düşəsiniz kimi. Hələ siz yetərincə aktivsiniz. Biz postlarınızı izləyirik, görürük ki, aktivsiniz. Ona görə soruşmaq istəyirəm, bəlkə Facebookda maraqlı bir hekayələr baş verib. Sizə bugünə kimi yazılan ən maraqlı, qeyri-adi mesaj ya da təklif, istək nə olub? Əslində, çoxdur. İstəklər çoxdur. Əsasən, istəklərdir. Hamı nəsə istəyir, kimsə qabul etməyə. Hamı istəyir, komandamda olsun. Yəni, bu ilk mən seçiləndən ən populyar mesajlardır ki, biz istəyirik sizin komandanızda olaq. Müxtəlifdir. Əslində, bəzi istəklər normaldır. Yəni, insanların təklifləri var, gənclərimizin təklifləri var. Və mən çox sevinirəm ki, bizim çox aktiv, yaxşı gənclərimiz var. Biz bu aktivliyi nəinki Bakıda, hətta rayonlarımızda da görürük. Bəzən rayonlarda gəlirsən və elə gənclərlə qarşılaşsan ki, sözün açığı mən nazir olmamışdan qabaq bilməzdim ki, bizim regionlarımızda da belə doğrudan da aktiv, yaxşı gənclərimiz vardır. Amma belə maraqlı bir əhvalat istəyirsinizsə, Facebookda deyil, mənim xatırladığım indi ilk ağlıma gələn oldu ki, biz futbola gedmişdik Olimpiya stadionuna. Xatırlamam, ya Qarabağ oynuyordu, ya milli komanda. Və orada fasilədə uşaqlarla çıxdıq xola və bir neçə gənc şəkil çəkməyə gəldilər. Elə oldu ki, onların sayı çoxaldı, 5-10 nəfər oldu və mən də albadal şəkil çəkdirirdim. Və gənclərdən biri şəkil çəkdikdən sonra soruşdu, mənə qayıtdı ki, siz kimsiz? Mən belə hallarda oldum. Nə cavab verdiniz? Başa saldınız vəziyyət? Yəqin görüb ki, məşhur adamdır, hamı şəkil çəkdirdi. Hamı şəkil çəkdirdi, o da qərar verdi ki, şəkil çəksin.
Bəlkə də hansı aktora oxşadı, məşhur aktora olabilir? Çox olur. Mən bir dəfə piyada gedirdim işə və bir nəfər tanıdı, tələbələrimizdəndir. Akademiyanın tələbələri, İdman Akademiyasının tələbələri. O da şəkil çəkməyi xahiş elədi. Bir şəkil çəkdi və bir xanım gəldi mənə qayıtdı ki, siz Emin Amrullayevsiniz. Əsas odur ki, statusu düz tutub da indi. Biz verilişimizin hər qonağına ən azı 1-2 gün əvvəldən hazırlaşırıq, araşdırırıq. Elə sizi də araşdırmışıq, bütün müsahibələrinizə baxmışıq. Siz necə? Araşdırmısınız məni? Eldar kimdir? Verilişi nə dərəcə maraqlıdır? Getməyə dəyər, dəyməz? Səmimi desəm yox, amma verilişi tanıyıram. Mən bu verilişdə olmuşam bir dəfə. Və sizin kanalını da çox yaxşı tanıyıram. Onun rəhbərini çox yaxşı tanıyıram. Hətta biz bir sinifdə də oxumuşuq. Və mən təbrik edirəm sizin kanalı. Ümumiyyətlə, son illərdə yeni verilişlər, maraqlı verilişlər, yəni baxımlı kanaldır. Və mən istəyirəm ki, belə də davam edirsiniz. Elə ilk veriliş haqqınızda danışmaq istəyirəm. Siz düz qeyd elədiniz ki, ilk dəfə deyilsiniz bizim studiyada. İlk dəfə 3 il əvvəl Gimnastika Federasiyasının baş katibi kimi qonaq gəlmişdiniz Mariana xanımla bir yerdə. O vaxtdan çox şey dəyişib. Sizdə də elə, bizdə də. O, Fatihin divanının ilk buraxılışı idi. Və həmin layihənin uğurlu olmasının səbəbi də sizin elə həmin verilişin ilk buraxılışında qonaq gəlməyiniz idi. Ümid edirik ki, bizim üçün də belə düşərli olacaq sizin gəlməyiniz. Biz çox ümid edirik ona. O vaxtı Mariana xanımla gəlmişdi. Elə oldu ki, sizin kariyeranızda elə Maria xanımla da davam elədi. Maria xanım necədir? Salamlarımızı çatdırarsınız mütləq ona. Gimnastika Federasiyasına bağlı işlərlə o kömək eləyir sizə. Necə çatdırırsınız bu qədər işi? Həm Gimnastika Federasiyası, həm Nazirlik? Kiçik bir düzəliş edəcəm. Mən artıq baş katib deyildim. Çünki bildiyiniz kimi mən Avropaya prezident seçildiyimdən sonra... Həmin veriliş vaxtı deyildim. Maraqların toxuşduğuna görə mən buradan istifa vermişdim Azərbaycan Federasiyasından. Sadəcə həmən zaman dünya çempionatı keçirilirdi Azərbaycanda. Və onun öncəsi dəvət almışdıq biz, Marian Xammel, bir də qızlar idi, səhv eləmirəmsə. Bəli, bəli, bəli. Qrup hərəkətləri komandasının qızları və elə oldu ki, onlar olimpiya oyunlarına çox uğurlu çıxış etdilər həmən çempionatda və olimpiya oyunlarına lisensiya qazandılar. Və bizim üçün də çox uğurlu oldu, düşərli oldu. Marian xanım da bildiyiniz kimi artıq mənim mavinimdir nazirlikdə və biz bir neçə ildir çalışırıq, 2008-ci ildən səhv eləmirəmsə. Bəli, 14 ildir bərabər çalışırıq həm federasiyada və sonra indi hal-hazırda idman üzrə mavindir və mənə çox dəstək olur, yaxşıdır. Salamlarınızı çatdırırız, mütləq. Cənab Nazir, 2 gün əvvəl Respublikamızda Gənclər Günü keçirilmişdi. Elə biz məhz buna görə sizi dəvət elədik, düşündük ki, sizdən gözəl qonağımız olmaz bununla əlaqədar. Gənclər günü bizdə necə keçirilir və gənclər adətən bu günlərdə nə edirlər? Təşəkkür edirəm. Bəli, bu artıq ikinci ildir ki, dalbadal biz gənclər həftəsi elan etdik və düşündük ki, bu tədbirlərin sayını çoxaldıq həmən həftədə. Yəni, əsr gənclər üçün həm əyləncəli tədbirlərimiz var, həm maraqlı digər forumlar təşkil etdik və doğrudan da çox zəngin bir həftə alındı. Qeyd etdiyim ki, müxtəlif tədbirlərlə və bilirsiniz ki, bizdə gənclər paytaxtı olur və bu yaxınlarda Mingəçevir gənclər paytaxtı elan olundu və müxtəlif tədbirlər orada da keçirildi və ümumiyyətlə, il boyu gənclər paytaxtı olduğundan biz çalışacaq ki, tədbirlərimizin bir çoxunu məhz o şəhərə salaq ki, doğrudan da o şəhərdə hiss olunsun ki, gənclər paytaxtıdır. Söhbətimizin birinci hissəsini gənclərə həsr eləyək. Siz gənclər və idman naziri olduğu üçün dedi, elə gənclərdən başlasaq daha məntiqlidir. Sizdə ümumiyyətlə, prioritetlər necədir? Gənclər və idman, yoxsa idman və gənclər? O prioritetlər düşünürəm olmamalıdır və çalışıram ki, olmasın. Sadəcə bildiyiniz kimi mən idmandan gəlmişəm bu naziriyə və düşünürəm ki, idmanı daha çox bilirəm. Amma çalışıram prioritetlər olmasın. Onda elə... Adı uyğun olaraq gənclərdən başlayaq, sonra idmana qayıdaq.
Biz çox eşidirik, gənc yaşlarımda, gəncliyimdə. İstəyirik ki, siz biraz o məsələni konkretləşdirəsiniz. Sizcə Azərbaycanda gənc yaşları neçədən neçəyə qədərdir və insan neçə yaşında artıq gənc sayılmır? 29 yaşında artıq gənc sayılmır. Yəni, bu artıq qəbul olmuş qaydadır. Daxilən, ürəkdən gənc adam özünə çalışmıyor. Daxilən insanlar var, gəlirlər. Yəni, bizdə tədbirlərimizdə iştirak edən insanlar var. 65 yaşında, 66 yaşında var idi bir nəfər. Yəni, idman yarışlarında. İdman yarışlarında, bu yaxınlar düzgüçüydü. Bir xanım da gəlmişdi, o da 60-dan artıq idi, xatırlamıram dəqiq. Amma onlar da deyirlər ki, biz özümüzü gənc hiss edirik. Yəni, onlar deyirlərsə, gənc hiss edirlərsə, deməli... Ən əsas insanın ruhudur, bəli, təbii ki. Dediyiniz kimi. Gənclərimizi yəqin ki, yaxından izləyirsiniz, yaradıcı gənclərimizi deyirəm. Müğənnilər, aktorlar, aparıcılar. Nə düşünürsünüz onlar barədə? Ən çox bəlkə bu yaxınlarda sizin diqqətinizi cəlb eləyən maraqlı bir aktor oldu və yaxud gənc, potensiallı, aparıcı? Çoxdur əslində və mən çox sevinirəm ki, bu sahədə bizdə inkişaf edilir. Və biz bu yaxınlarda blogerlərlə görüşdük, həm blogerlər, həm də orada... Böyük tədbir idi, səhv eləmirəmsə. Bəli. İlk dəfə keçirdik bu forumu. Ötən il biz görüşmüşdük və düşündük ki, yaxşı alındı. Amma orada 20-yə yaxın blogerlərimiz var idi. Və düşündük ki, belə bir forum keçirdi. Bu forum keçirildi bu dəfə və məncə yaxşı alındı. İstəyərdim ki, bu forum davamlı olsun və hər il keçirdi və hər ilə də biz bunu formatını dəyişəcək, çalışacaq, inkişaf edək hamımız bərabər. Və o forumda gənclərimiz, müxtəlif sahələrdən gənclərimiz var idi. Yeri gəlmişkən, bu sizinlə MAQ verişinin təşəbbüsüydü. Onlara da təşəkkürümü bildirmək istəyirəm. Onlar dəvət edəmişlər. Gələcəklər birazdan, əyləşəcəklər. Onlar da bugün qonağımızda. Nə gəzər. Və orada mən şəxsən bir neçə gənclərlə, musiqi sayəsində gənclərlə tanış oldum. Aktorlarımız da var idi orada və çox maraqlı fikirləri də var idi. Biz onlarla danışdıq ki, onlar gələcəklər naziri öz layihələrini təqdim edəcəklər və biz çalışacaq onlara da dəstək olaq. Aktorlar barədə qısa toxunduq. Dedim, bu sualı mütləq verməliyəm. Ölkədə bu yaxınlarda bir sensasiya oldu, deyərdim. Deyirlər ki, kino, serial industriyasında Azərbaycanda bir inqilab oldu. Əqrəb mövsümünə baxmamışsınız. Onu da gənc rejissorumuz çəkib. Mən tanış olmuşdum Azər Aydəmirlə bir təqdimatda, kino təqdimatında və sonra da Facebookda da dostluq edirik. Mən Əqrəb mövsümünə baxmamışam, amma o qədər oy almışdı ki, orada hesab edin ki, baxmışam. Artıq məsələni bilirsin. Ümumiyyətlə, yəni, televiziya vasitəsilə, yəni, lentdə görürəm ki, yəni, çox popülar serial idi. Başa düşdüyüm qədər detektiv janrında çəkilmişdi. Bəli, bəli. Və çoxdandır ki, bizə ehtiyac olunan bir serial idi və düşünürəm ki, bundan sonra belə serialların, ümumiyyətlə, serialların, yaxşı serialların, keyfiyyətli serialların sayı artacaq. Yəni, o, yəni ki, onu çəkən həm rejissor, həm işçi qrupu başa düşdülər ki, yəni, yaxşı uğurlu alınıbdır və bu da təbii ki, gözəl bir stimuldur ki, həm onlara, həm də digər insanlara ki, belə seriallar çəksinlər. Biz də ona ümid edirik. Bizə maraqlıdır, Cənab Nazirin öz gənc yaşları necə keçib? Düzdür, mənim üçün, mən düşünəm, siz hələ də gəncsiniz, amma tələbə vaxtlarınızı nəzərdə tuturam. Universitetdə, məsələn, hara getməyi sevirdiniz, nə ilə məşğul olmağı sevirdiniz? Məsələn, ilk stipendiyanızı nəyə xərcləmişsiniz? Belə maraqlı faktlarla gəlin bizə. Təəssüflər olsun ki, mən çox da yaxşı oxumurdum. Həqiqətən. Bəzən kəsirlərim də olurdu və kəsirlər olanda stipendiyam da kəsilirdi. Amma sonda bitirə bildiyi institutu yaxşı və magistraturanı da bitirdim. Mən məktəbə ümumiyyətlə tez gedmişəm 6 yaşından və bir balaca institutun son vaxtlarından başa düşmüşəm. İndi daha çox heyslənirəm ki, bir çox şeyləri öyrənə bilərdim vaxtında və mən məsləhət görərdim ki, bizim gənclərə. İndi uşaqlarım böyüyür, çalışıram onlara məsləhət görəm, amma onlar artıq başqa zamanın uşaqlarıdır, belə deyək. Və onlarla da onların dilində danışmaq bir balaca çətindir. Amma mən bütün gənclərə məsləhət görərdim ki, çalışsınlar, oxusunlar, çünki bu biliklər çox lazımdır. Vaxtında oxusunlar. Mən
Avropada birisi qeyd etdim, fəaliyyətim var və bizim mən Avropa gimnastikasının prezidentiyim hal-hazırda da və ofis İsveçrədə yerləşir, Lozanada. Orada fransız dilli tərəfdir və mən bildiyim qədər siz çox gözəl fransızca danışırsınız. Gözəl deyil və onu gətirmək istəyirəm ki, və mənə fransız dili çox lazım idi və mən başladım artıq işləyə bu son 6-7 ildə öyrənməyə bunu. Və təbii ki, artıq iş var, işlər alınmır, yəni öyrənmək. Ona görə hər şeyi vaxtında eləmək lazımdır. İndi heç deyərəm ki, bəlkə də bunu tələbəli illərində oxusaydım. Siz gözəl bir nümunəsiz bizim gənclərə, hansılara ki, indi kəsirləri var, elə bilirlər ki, gələcəkdə iş tapa bilməyəcəklər. İndi kəsirləri olan nazir ola bilirsən, deməli, hər şey əladır. Adətən, nənə, sadiq qalaraq reklamlara ayrılmalıyıq. Reklamlardan sonra davam edəcək. Mən səhv eləmirəmsə, siz Balaş müəllimlə də sinif yoldaşı olmuşsunuz. Bəli. O məktəb illərinizi necə xatırlayırsınız? Rəhbər kimi tanıyırsınız. Biz də tanıyırıq onu rəhbər kimi. Bəs sinif yoldaşı olaraq necə idi? O sonradan başqa məktəbə keçdi. Amma sinifdə əlaçı idi. Yəni, əlaçılar sırasındaydı, yaxşı oxuyanlar sırasındaydı. Sizdən fərqli olaraq deyəsiniz. Mən pis oxumurdum, normal idi. Amma o daha yaxşı oxuyordu. Biz hətta bir part arxasında otururduq və demək olar ki, qonşuyduq. Evlərimiz də bir çox uzaq məsafədə deyildi. Və ən çox xatirimdə qalan o idi ki, hər ikimiz də futbol sevirdi, futbol oynayırdıq. Elə hər tənəfüsdə də futbol oynayırdıq. O hətta futbola gedirdi. Profesional məşğul olurdu futbolla. Və belə. Görün, necə sinif olub ki, həmin sinifdən iki rəhbər çıxıb da. Qeyr-adi sinif idi, nədirsə. İcazənizlə keçək söhbətimizin ikinci hissəsinə, idman blokuna. Fərid müəllim, siz özünüz idmanla məşğul olursunuz, mütəmadi olaraq. Mütəmadi olaraq xeyr, amma çalışıram və hər gün özümə söz verirəm ki, başlayacağım. Amma bizim, şükür Allah, tədbirlərimiz çoxdur. Kütləviliyə yönəlmiş tədbirlərimiz və mən onlara hazırlaşıram və bu mənə xilas edir ki, lazımdır. Bizim birisiz çoxlu qaçışlarımız, müxtəlif qaçışlarımız olub. Mən özümlə fəxr edə bilərəm ki, mən 21 kilometr qaçışda, axıra kimi qaçabilirim. Mən heç yarısında qaçanmaram. Triatlon yarışımız olub, sonra velosiped sürmüşük, 90 kilometr idi səhv eləmirəmsə. Yox, ondan da çox idi, 100 neçə kilometr idi. İndi xatırlamıram, amma o çox idi. Biləm ki, 4 saat yarım velosiped sürmək üçün çox yorulmuşdum. Amma onu sürmək üçün 1-2 həftə çalışırdım. Düzdür, 2 həftə çox azdır, gərə mütəmmadə olaraq bununla məşğul olasan. Amma bir də görürsünüz ki, bizim tədbirlərimiz olur, həm regionlarda, həm xaricə gedəsi oluram. Ona görə mütəmmadə olaraq məşğul ola bilmirəm. Amma bu çox yaxşı bir şeydir, xüsusən də səhər məşğul olmaq və sonra yaxşı bir duş almaq ondan sonra yaxşı, bütün günü yaxşı əhvalı ruhiyyədə olur insan. Məsləhət görürsünüz yəni ki? Təbii ki, bu vacib bir şeydir. Sizin öz fiziki göstəriciləriniz hansı idman növü üçün daha uyğundur? Necə fikirləşir? Olur, adamlar deyir ki, məsəl üçün, mənim boyum hündürdü, məndən yaxşı basketbolçu çıxar və yaxud ciyərlərim böyükdü, məndən yaxşı üzgüçü çıxar. Siz nə düşünürsünüz? Bir çox idman növlərində məncə yaxşı ola bilər, qeyd etdiyiniz kimi basketbolçu. Mən hətta basketbola gedmişəm uşaq vaxtı. Daha rahat olur. Yəni, bu boy məsələsi doğrudan da bir çox idman növlərində böyük bir rol oynayır, önəmli bir rol oynayır. Bəzi idman növlərində əksinə, yəni boy mani olur. Məsəl üçün, gimnastikada çox hündür boy olmaq idman gimnastikasında mani ola bilər sizə. Amma qeyd etdiyiniz kimi basketbolda, məsəl üçün, taekwondoda, yəni bu, ya boksda, yəni uzun əllər olduğunuz üçün. Yəni, bu kömək edər sizə. Yəni, digər idmançılara müqayisədə sizə bir prioritetlər verir, yaxşı şans verir. Cənab Azər, mən düşünürəm ki, idmana maraq adətən uşaqlıqdan başlayır. Elə məhlə futbolundan, ortada qaldıdan, 11 tuşdan, bilmirəm, bunlardan hansınısı oynamışsın. Sizin uşaqlığınız bu cəhətdən necə keçib? Ən çox hansı oyun oynayırdınız? Ən çox təbii ki, futbol oynayırdıq həyətdə. Və mən xatırlayıram ki, bizi çağırırdılar evdən, biz gedib hər dəfə xayiş edirdik ki, bir az da qalaq, xüsusən də şənbə bazar günləri. O vaxtı şənbə də oxuyurduq, xatırlayıram. Məhlə-məhlə oynayırdınız yəni ki. Bəli, biz başqa məhlələrə gedirdik.
Yani bir balaca, o zaman hiç telefon da yok idi. Ben başa düşemiyorum bazen ki bizi valideler necə bırakırdılar. İndi bir balaca değişik vəziyyət. Ama o vaxtı biz bütün diğer məhlələrə gedirdik. Ve müxtəlif oyunlarımız var idi. Hansı məhləni təmsil edirdiniz? Biz indi Targova deyirlər, nizami kəsində yaşayırlar. Siz nazir olandan sonra nəyə baxışınız dəyişdi? Məsələn, elə həmin məhlədə oynayan uşaqlara, onların idman üçün olan şəraitlərinə? Bilirsiniz ki, ilin əvvəlində Canan Prezident də idmançılarla görüş keçirdi və orada da vurğuladı ki, bu çox vacib bir şeydir, bu məhlələrdə abadlıq işləri görməyə və bunu həm icra hakimləri görürlər. Bizim də Gənclər və İdman Naziri kimi bir layihələrimiz var, müxtəlif layihələrimiz var və biz başladıq, ilk testi ilə nazirin qarşısında elədik, İdman Avadanlığı quraşdırdıq, müxtəlif. Və biz görürük ki, uşaqlar, gənclər gəlib elə İdman Nazirimizin qarşısında oynayırlar, basketbol oynayırlar, stolüstü tenis oynayırlar, sonra orada dartınırlar. Və biz orada internet də quraşdırdıq ki, gənclər daha çox gəlsinlər. Orada pulsuz internet var və gənclərimiz toplaşırlar. Həm idmanla məşğul olurlar, həm vaxtlarını keçirdilər. Bəlkə də imtihanlara hazırlaşırlar. Yəni orada institutlar var, iki dənə 100% var. Və bizim bir layihəmiz var, bu indi açılış olmalıdır bu yaxınlarda. Artıq bitiririk. Artıq biz məhlələrdə o layihəni edirik. Futbol meydançası, yarı basketbol meydançası. Müxtəlif bu avadanlar və biz düşünürük ki, biz etdiyimiz hər bir meydançada və ümumiyyətlə bu il üçün bir çox biz rayonlarımızda da planlaşdırıq olsun. Təbii ki, hər şey maliyyədən asılıdır, amma çalışacaq ki, bir neçə layihəmiz həyata keçirilsin. Amma yəni, onu da qeyd edeyim ki, bunun xüsusiyyəti də o da olacaq ki, biz çalışacaq ki, hər yerdə pulsuz Wi-Fi da olsun. Çünki indiki zamanədə yəni, gənclər ən çox cəlb edin və ən vacib olan elə o internetdə onlar üçün. Fərid müəllim, nazir olmaq necə bir hissdir? İnsan nazir olanda nə hisslər keçirir? Bu sualı hər kəsə vermək olmur deyə sizə vermək istədim. Həm də səmimiyyətinizə sığındım. Bu, göründüyü kimi çox asan bir sualdır. Amma əslində, bu sualı mənə tələbələr çox verirlər, xüsusən də regionlarda. Necə oldu ki, siz nazir oldunuz? Mən nəyirsiniz? Mən də bilmiyorum, haradan başlayayım, nəyi deyim, nəyi vurğulayayım. Təbii ki, mənim üçün nazir olmaq böyük bir məsuliyyətdir. Çünki başa düşürsən ki, sənin hər bir hərəkətin, hər dediyin bir söz insanlara bir mesajdır. Və mən çalışıram ki, özümü, yəni, siz adi bir çıxışa getdikdə özümü rahat hiss eləməzsən. Çünki insanlar sənə inanır və xüsusən də birincisi bizim nazirimizin əməkdaşları, sonra digər qurumlar, gənclərimiz, idmançılarımız. Bir sözlə desək, mənim üçün böyük bir məsuliyyətdir. Özünüz o qədər sadə aparsınız ki, şəkil çəkdirənlər də bilmir ki, siz nazirsiniz. Bəziləri. Bu sualın cavabının idman nazirindən almaq çox maraqlıdır. Ona görə istəyirəm soruşun. Bilirəm ki, futbol azərkeşisiniz. Ronaldo yoxsa Messi? Mənim üçün Messi. Bir səbəb var? Səbəb bəlkə də uşaqlıqdan mən İspanya, Argentina və Barcelona futbol klublarının böyük bir azərkeşi olduğumdur. Ona görə Messi Barcelona da həm Argentinalı oynadığı üçün yəni ki, ona görə. Yaxşı, bəs Pelé yoxsa Maradona? Maradona təbii ki. Cənab Aziz, siz hansı dünyaca məşhur idi? Bizdə deyirlər, Rocky yoxsa Rambo deyər uşaq vaxtında. Bugün artıq Ronaldo Messi söhbəti gedir. Fərid müəllim, boks sahəsində yeniliklərdən xəbəriniz var? Boks sahəsində yeniliklərdən? Bəli. Baxırsınız, nəyə nəzərdə tutursunuz? Gəlin, xəbəri oxuyun, bilərsiniz. Beynəlxalq Boks Asosiasiyası idmançılara, yarışlara bığ və saqqalla qatılmağa icazə verib. Bu idman növündə imic nə qədər önəmlidir və bizim idmançılara bu qərar necə təsir edəcək? Mən, indi saqqal çox populyardır. Mən çox sevindim bu xəbərə məsələn. Boksla məşğul olmasam da sevindim. İndi bir çox gənclərimiz saqqalladır. Mən baxıram ki, burada əyəşənlərdə bir neçəsi saqqalıdır. Valla, indi belə bir trend varsa... Niyə də yox? Niyə də yox? Sadəcə mən xatırlamıram, bundan öncə olmaz idi saqqallı olmaq. Deyəsən,
icazə veriblərsə, yəqin ki, olmazdı. Gəlin bu sualı daha konkret cavab vermək üçün təklif edirəm bu qaydanı digər idmanlara şamil edək. Görək necə reaksiya verirsiniz də. Başlayaq. Rüstəm Urucov, judoçumuz. O saqqalı yaraşdı. Hansı variantını daha çox bəyənirsiniz? Məncə saqqalı yaxşı yaraşdı. Bu qayda onu şamil eləmək olar deməli, pis deyil. Bəli. Davam eləyə, keçək gimnastikaya. Mən də bıx saxlamaq istəyirdim hər zaman, amma yoldaşım... İcazə vermirə. Mənə əksinə saqqalı qıtmağa icazə vermirlər. Gəlin, gimnastikaya keçək, bu sizə daha uyğun olacaq. İvan Tixanov. Yenə də saqqal, yenə də saqqal. Siz saqqal sevənsiniz. Sizdə bıx alınmır məsələn. Alınmır, o deyil. Tədə başlanmış o. Və futbolsuz bu blitz bitə bilməz. Richard Almeida. O zaten saqqallıdır da deyəsən, yoxsa. Bilmirəm, yox. Yaraşmır? Məncə yox. Yaxşı. Normalda saqqalsız da amma, mən bilən. Fərid müəllim, sizə bir neçə sualları idman terminləri ilə əlaqədar vermək istəyirik. Görək, siz gənclər və idman naziri olaraq onlara necə cavab verirsiniz? Bizə sadəcə maraqlıdır. Terminlərdən başlayaq, ən birincindən. Doping sözü. Sizin iş qrafikiniz çox ağırdır. Cənab nazirin gündəli dopingi nədir? Gündəli dopingi, yəni ki, çay və kofedir. Pas sözünə keçək. Pas. Ən çox hansı federasiyanın prezidenti ilə iş barəsində paslaşırsınız? Çox gözəl sualdır. Valla, bizim, mən bir çoxları bilirsiniz ki, həmkarımdır və bir çoxları da çox, bilirsiniz ki, bu ictimai bir fəaliyyətdir də, amma mən onların hamısında minnətdaram ki, doğrudan da çox aktiv çalışırlar. Və siz federasiyanın prezidentləri, rəhbərləri, bir çoxları ötən il seçilib, yeni seçilmələrinə baxmayaraq çox gözəl bir nəticələr var və hiss olunur ki, doğrudan da federasiyalar gündən günə inkişaf edirlər və demək olar ki, hamı ilə paslaşırıq və biz bərabər çalışırıq. Bu çox vacib və önəmlidir. Cənab Prezident bunu bir neçə dəfə vurğulayıb ki, yəni bərabər çalışarkən nəticə əldə edəcəksiniz. Və biz mütəmadə olaraq federasiyalarla görüşlər təşkil edirik və orada gündəlik də olur və biz çalışırıq ki, hər bir verdiyimiz qərarı öncədən müzakirə ilə federasiyalarla. Çünki idman klubları, idmançılar, milli komandalar, məhz onlar sırf çalışırlar. Növbəti terminimiz rekord sözü. Bir ildən çoxdur ki, nazir vəzifəsindəsiniz. Bu müddətdə ən böyük rekordunuz hansı olub? Rekord, valla, baxır sizə nə maraqlıdır da. Bizə hər şey maraqlıdır. Facebookda like-lar deyilmək olar. Düzdür, məncə Facebookda ən aktiv nazir statusu deyə bilərik. Tatami sözü. Siz işçilərinizi aydan neçə dəfə tatamiyə dəvət edirsiniz? Çox yaxşı suallar tərtib etmişsiniz. Hazırlaşmışım, deyim sənə. Tatami, mən istəməzdim bizim iş münasibətlərimiz tatamidən geçsin. Onu qeyd edə bilərəm ki, ən az ayda bir dəfə bizim ümumi yığıncaq olur. Və biz o yığıncağında bütün şöbə və sektor müdürləri yığışıb, çalışıb, yəni gördükləri işlər barəsində məlumat alırıq və nəticələr çıxardırıq və bu nəticələrin əsasında növbəti qərarlar veririk. Son terminimiz bal sözü. Nazirlik fəaliyyətinizi neçə balla qiymətləndirirsiniz? 10 ballıq sistem götürə bilərik məsələn. Bu, bir az ciddi olmazdı mən özüm qiymətləndirsəm. Amma biz istəyirik ki, doğrudan da belə bir, bizim bilirsiniz gənclər evlərimiz var. Və biz istəyirik ki, orada könüllərimiz var orada. Və yeniliklərdən hər zaman danışırıq. Çünki müxtəlif dərnəkləri fəaliyyət göstərir və biz istəyirik hər dəfə dərnəklər yenilənsin ki, gənclərə maraqlı olsun. Çünki bəzən bəzi dərnəklər köynədən belə deyək ki, qalıb və ehtiyac var idi onları yenilmə. Və onları biz düşünəndə bir fikrimiz doğurdu ki, statistika ilə bir məşğul olan bir fəaliyyətimiz olsun. Və hal-hazırda biz onun üzərində çalışırıq və inşallah
o statistik grup yaranından sonra biz onu araştırarız istəyirsiniz beraber ve o məlumatları təqdim edəriz. Siz qiymət verə bilmədiniz, biz verək. 10 bal veririk. Hədəfləriniz haqqında danışdınız. Mən sizin səmiyyətinizə sığınaraq sizə bir oyuna dəvət etmək istəyirəm. Ümid edirəm ki, bütün hədəflərinizə çatasız. Amma bugün sizi Nazirin hədəfi müsabiqəsinə dəvət edirəm. Cənab Nazir, qaydalarımız çox asandır. Heç bir qaydamız yoxdur. Hərəmizin 3 şansı olacaq. Görək kim çox xal topladı. Əsas odur ki, hədəfimizə çataq. Buyurun. Birinci mən? Bəli, bəli, bəli. Nə qədər istəsəz yaxınlaşa bilərsiniz, istəsəz birbaşa belə yaxınlaşa bilərsiniz. Biraz həyəcan qataq. 7. Əla, əla. Siz deyəsə məşq eləmişsiniz. Bravo, bravo. Hesablayaq. 7, 12, 15 qal. Mənim məqsədim isə elə gücdə atdıq. Elə gücdə atdıq ki, bu zəhmət olun. Yox, düzəldi, düzəldi. Yoxsa düzəlmədi? Sizin altına kim məzəldi? Çox sağ olun. Mən çalışacağım, əlimdən gələn idim. Mənə həyəcan qatmaq lazım deyil. 2 Vəziyyət yaxşı deyil. Hopa! Şimdi cəmi bir xalla məğlub oldum, təəssüf ki, 14 xal. Cənab Nazir, ümid edirəm ki, bu oyundakı kimi bütün hədəflərinizə çatasınız bu gün inşallah. Çox sağ olun gəldiyinizə görə. Təşəkkür edirəm. Yenidən görüşmək ümid ilə. Çox sağ olun. Sağ olun. İndiki cavanlar elədir, indiki cavanlar belədir, çox deyirlər. Biz də ona görə indiki cavanları qonaq çağırmaq istədik ki, görə indiki cavanlar necədir? Qonaqlarımız müasir Azərbaycan gənci verilişinin aparıcıları Rauf, Əsmər və Aysel'dir. Hoş gördük. Hoşunuz olsun. Bu mahnını tanımamış olmarsınız yəqin. Bəli, tanıyırıq. Tanış gəlir. Mən Tardasa eşitmişəm. Biz də eşitmişik. Tarda eşitmişsiniz. Gəl etiraf eləyək ki, TikTokda eşitmişik. Etiraf eləmək lazım. Etiraf eləyək ki, TikTokda eşitmişik. Nə yalan danışım, mən də TikTokda eşitmişəm. Necəsiz, rahatsız, narahat deyilsiniz ki? Yox, narahat deyilik. Hamı zarafat eləməliydi. Rauf, Rauf rahatdır. Aysel rahatdır. Hər kəs rahatdır. Sizi bura müasir Azərbaycan gənclərinin simaları kimi dəvət etmişik. Yəni sizə bu dəqiqə yaşlı nəsil baxıb deyəcək ki, bizim gələcəyimiz elə bunlardır. Bəli. Özünüz bilirsiniz də, yaşlı nəsil tez-tez şikayət eləyir gənc nəsildən. İndi sizin əlinizə belə bir imkan düşüb. Sizə o şansı verirəm də. Siz yaşlı nəslin nəyindən şikayətçisiniz? Buyurun deyin, narahat olmayın, mənlikdə həll eləyəcək. Birinci növbədə mən başlamaq istəyərdim ki, nəsillər arası söhbətin olması məncə elə düzgün olmayan budur. Çünki nəsillər arası bu mübahisələr bir növə elə gəncliyi də uçuruma aparır. Yaşlı nəsil, gənc nəsil. Yəni, çünki biz təbii ki, yaşlı nəsildən də nəyisə örnək götürürük. Amma mən belə başa düşürəm ki, yaşlı nəsil də bəzi məsələlərdə gənc nəsli başa düşməlidir. Yəni, bizim vaxtımızda belə şey yox idi, bizim vaxtımızda gənclər belə deyildi. Məncə bu söhbətlərdən bütün artıq gənclər bir növü artıq sıxılıb. Yəni, bu söhbətlər məncə aradan qalxmalıdır ki, gənc nəslin önü açılsın. Ondan belə başlayacaq. Buyurun, buyurun. Mənə elə gəlir ki, bizim gəncliyin ən əsas xüsusiyyətlərindən biri onun tolerant olmalıdır. Tolerantlıq da dəyişikliyi və müxtəlifliyiləri qəbul eləməkdir. Amma təəssüf ki, bu bizim yaşlı nəsildə yoxdur. Onlar dəyişiklikləri, yenilikləri qəbul eləmirlər deyə bəzi hallarda bizim onlarla fikirlərimizdə toqquşmalar olur deyə bilərəm. Bəli.
Açığı deyim, mənim gənclərlə, bizim mənim verilişimə bir qonaq gəlmişdi, Müşfiq bəy. O çox gözəl demişdi ki, bəzən gənclər özləri yaşlı nəslə, yaşlı nəsildə gənclərə qarşı bir aqressivlik var. Çünki o, Rafın da yaxşı qeyd elədiyi, o boşluq əslində bir problemə çevrilib. Amma mənə də gəlir ki, bu ölkənin gənci də dəyərlidir, yaşlısı da dəyərlidir. Gənc öz təzəliyi ilə. Ne de sevinirlər əl çalanda, tez-tez əl çalanda. Çünki bizim verilişdə canlı auditoriya olmur, onu gördüm, mən sizə çox sevəcəm. İlk dəfədir, görürüm. Biz də sizə alqışlayırıq, var olasınız. Qonaq çağırarsınız bir dəfə. Mütləq. Bizim verilişdə adətən gənclər olur, amma belə alqış səhnələr olmur. Hə, nə deyirdim? Deyirdim ki, gənclər gününü qeyd edirsiniz, ümumiyyətlə, ya qeyd etmirsiniz? Yoxsa artıq deyirsiniz ki, hər gün bizim üçün gənc günüdür, gənclər günüdür. Yox, bəli, biz artıq bir həftədir ki, qeyd edirik. Mən də qeyd etmək istəyirəm. Mənə deyirlər ki, bəs yaşlı adamsan, işinlə məşğul ol. Elə bilirlər ki, yaşım çoxdur. Biz üçümüz sizə təbrikə gəlmişik. Doğrudan. Bəli, gənclər gününüz mübarək. Bunu da qeyd edeyim ki, məndən cavan olan yeganə qonağımsınız hələ ki. Bəli, bu da bir iş. Ona görə sevinirəm. Özümü aqsaqqal kimi hiss edirəm burada. Siz də yox, hələ ki, o ağarmıyor. Neçə yaşınız var ki? Nə qədər biraz? Az deyə. 27. Düz tapdınız. Bir həftəyə 27 olacaq. Təbriklər. Aysel, Rauf, mən bildiyim qədər siz həmçinin qrup yoldaşısınız. Bəli. Hansı universitetdə oxuyursunuz? Bakı Dövlət Jurnalistika. Mən Rauf'un star stasiyam. Universitetdə rəhbər mənəm. Qayıblarda kömək eləyir. Olur. Maqda da rəhbər odur, yəni redaktor olaraq. Yəni ki, bu verilişin narahat olmayan. Bəli, dekanlarımız. Bir-birimizi artıq bir növ məsələlərdə, üçüncü kursdan başlayaraq, artıq Aysel dediyi kimi, Maqda da bəzən Aysel'in işlərini mən yoluna qoyuram. Aysel də universitetdə mənim işlərimi yoluna qoyur. Nəinki Aysel'in, hamımızın. Çox sağ olun. Bir-birimizi bir növə başa düşürük. Amma sağ olsun, qayıblarda kömək edir. Aysel, mən bəzən elə bir qonaqlarla daha yaxından tanış olmaq üçün, məlumat toplamaq üçün bəzi əplərdən istifadə edirəm, sosial mediyadan istifadə edirəm. Sizin adınızın yanında tez-tez 612 rəqəmini görmək olur. Bu nədir? O, daha çox git kontakta buna rast gəlmək mümkündür. Bu, mənim universitet imtihanına topladığım baldır. Jurnalistikaya 612 balla qəbul olmuşam. Düzdür, bu çoxlarına qəribə və, necə deyim, ağlasılmaz gəlir ki, o balına niyə ora vermişsən. İstəsəz bundan danışa bilərəm, əgər vaxtımız varsa. Vaxtımız çoxdur, yəni ki, narahat olmayın. Mənim maraqlıdır bu rəqəm sizə Maqda kastingdən keçməyə necəsə kömək oldu, yoxsa? Yox, kastingdə bunu qeyd eləməmişdim. Hətta bu yaxınlarda bizimkilər bilib, bizim rəhbərimiz o vaxta qədər danışılmırdı. Əsmər xanım. Amma hiss olunurdu. Doğrudan. Bəli. Əsmər xanım, siz Maq verilişinin aparıcısı necə oldunuz və kasting haqqında hardan məlumat aldınız? Necə öyrəndiniz? Deməli, mən gənclər təşkilatlarının birində könüllü kimi fəaliyyət göstərdim. Orada mənlə bir yerdə könüllü olan rəfiqəm, Əziz Sona, buradan onu salamlayıram, o mənə kastinq elanını göndərdi ki, belə bir şey var, getmək istəyirəm, gəl bir yerdə gedək. Mən də açıq deyim, bu Cəfər Cabbarlı adına kinostudiyada olacaq deyim, mən fikirləşirdim ki, yəqin məni belə Azərbaycan kinolarının əfsanələri qarşılayacaq. Yəni, bu qapıdan bir şedevr aktyor, o qapıdan başqa bir şedevr aktyor çıxacaq, amma təəssüf ki, bu belə olmadı. Və mən getdim kastingdə, mən özümü sınamaq qərarına gəldim. Elə o mikrofonu taxdılar, dedilər bir mövzudur bizə. Və mən də çox qəribə bir şəkildə müharibə jurnalistikası ilə bağlı, müharibə fotoqrafları ilə bağlı bir mövzu gəldi ağlıma. Danışdım, sonra bir neçə gün sonra zəng elədi bizim Əziz Nailə xanım. Mən onun səsindən, adından tanıdım. Belə. Rauf, siz mən bilən, yox, bir dəqiqə. Siz, mən səhv eləmirəmsə, Kənd Təsarifatı Nazirliyində işləmişsiniz, aparıcı olmamışdan öncə, düzdür? Bəli, Kənd Təsarifatı Nazirliyinin əzində Aqrar İnkişaf Könülləri Təşkilatına bloger olmuşam. Mən blogerliyə dedim orada. Müxtəlif layihələri işıqlandırırdım. Müxtəlif layihələr onda çəkilişlər eləyirdim, bəli. YouTube kanalına, dediyim kimi, regionlarda çəkilişlər olurdu, onların çəkilişlərini eləyirdi və AgroVlog deyə bir, necə deyim sizə, vlog başlatmışdım. Həmin vlog çərçivəsində müxtəlif rayonlarda çəkilişlər eləyirdik. Biz sizlə həmkar sayılarıq. İşimiz elədir ki, fərqli-fərqli müsahibələrimiz olur, çox maraqlı qonaqlarımız olur. Elə sizdən bir az öncə qonağım Cənab Nazir Fərid Qayıbov idi. Elə onu soruşacaqdır. Siz haqqında danışdı. Bir tədbirdə bu yaxınlarda sizlə bir yerdə idi, təriflədi sizi. İndi belişə baxarsınız, görərsiniz. Bu yaxınlarda başqa cənab nazirdən əlavə maraqlı-maraqlı insanlardan müsahibə almışam. Yəni ki, çox fərqli-fərqli adamlarla görüşmüşəm. Mən əminəm ki, sizin də
başınıza gəlib, maraqlı insanlar. Ən uğurlu müsahibəniz nə olub sizcə? Kimlə olub? Məncə, MAQ-da hazırladığım ən maraqlı veriliş mənə görə Azaldan mülki aviasiya günü münasibəti ilə həmkarım Mahilə ilə bir yerdə deməli, hazırladığımız səyyar verilişi idi. Məncə, çox maraqlıdır. MAQ-ın YouTube səhifəsində daxil olaraq izləyə bilərsiniz. Əsmər, sizin ən maraqlı müsahibəniz harada olub? Təsadüfən Şəkidə deyil idi? Bəli. Makaron, Şəki makaronu. Bəli. Bəli, çox... Ölkənin gündəmindən düşmüşdünüz həmin gün. Bəli, əslində mən düşməmişdim, orada mənim müsahibim, qəhrəmanım Balaca Nadir düşmüşdü. Mən əvvəlcə onu deyim ki, biz 2 illə yaxındır ki, MAQ-dayıq və həqiqətən müxtəlif mövzular işləyirik. Yəni, bir gəncin akademik fəaliyyətində ona lazım ola biləcək bacarıqlar, ölkənin su ehtiyatları, nə bilim, şərq fəlsəfəsi, metavers, kriptovaluta, hər bir şeyi gənclər biz öz miqyasımızda... Vətənpərvərlik. Bir dənə makaron bizi bütün ölkəyə tanıtdı. Bir makaron. Bunu indi... Tanıtdı da, əsas o da tanıtdı. Niyə də yox? Bunu indi sevinəm, gülüm, bilmirəm ama. Və belə bir şey var ki, Əsmərin də mənim də viral olan videolarımızda demək olar ki, ikimiz də görünmürük, sadəcə səsimiz düşür. Mənim də belə bir videom var idi. Ona görə dedim ki, çağırım, tanıdım da artıq, deyəsinlər. Əslində, mən həmin oğlanın orada səhv elədiyini düşünmürəm. Amma səhv kimi qəbul edildi. Sualı bəlkə də səhv eşitdi. Ebi yoxdur. Mən deyirəm, elə həmin bu yerdə ona həmrəyli göstərmək üçün sizə bir rubrika təklif edirəm. Sizə suallar verəcəm. Siz o suallara səhv cavab verməlisiniz. Aha, baş üstə. Hazırsınızsa? Ağlımıza gələn ilk cavabı. Əsas odur ki, düz cavabı verməyin. Başlayaq. Sıralama var, yoxsa kim istəsə cavab verir? Mən deyəcəm. Əsmər, 5 üstə gəl 3. 9. Rauf, qırmızı rəngdə olan tərəvəz. Alma. Qılmışlarımız alma olmaq. Səhv deyil axı bu. Səhv deyil, özür istəyirəm, almaq. Alça. Xiyar. Düzdür. Aysel, Azərbaycanlı opera müğənnisi Xuraman Qasımovanın bacısının adı. Hadisə. Əsmər, Qara Qarayev metro stansiyasının köhnə adı. Nərmanov. Rauf, peşəkar kickboksçu olan Pərviz Abdullayevın ləqəbi. Pərviz Abdullayevin ləqəbi. Siz elə dediniz ki, mən artıq həyatımı təhlükəyə atıram onu səhvdə mənə. Ona görə də mən şir deyə bilərəm. Çox şir deyə bilərəm. Yox, siz deyirsiniz. Elə verilişdə hazırlıqlı olduğunuz kimi bu müsahibəyə də hazırlıqlı gəlmişsiniz. Verilişin əvvəlində də dedim sizə ki, gənc nəsildən şikayətləndirlər tez-tez. Və ondan əlavə deyirlər ki, indiki cavanlar bilməz. Bizim vaxtı belə şeylər var idi, belə şeylər var idi. Hətta bilsək belə boynumuza qoyurlar ki, yox, siz bilmirsiniz. İndi biz istədik ki, sübut eləyək, görək haqlıdırlar ya yox. Sizə bir neçə əşya göstərəcəm, şəkillər göstərəcəm daha doğrusu. Keçmişdən qalan, keçmiş dövrdən, atalarımızdan, analarımızdan, babalarımızdan qalan. Və maraqlıdır ki, onları tanıyacaqsınız ya yox. Gəlin, başlayaq. Ən birinci şəkil. Bu nədir? DVD. Kaset oxudan. Yəni, video maqnitofon. Video maqnitofon, hə. Evdə olmalıdır, olmalıdır. Var idi, var idi. İndiki cavanlar bilir. Bilirik, bilirik. Davam eləyək. Görək nə qədər bilir, əsas məsələ odur. Maz səhv eləmirəm sizə bu. Adı var. Vazelin mazı. Yox. Hansı vaz? Üstündə yazılmalıdır, deyəsən. Üstündə yazılmalıdır, bəli. Hansısa ölkəyə aiddir. Yox, Vietnamdır. Vietnam vazı, Vietnam. Harada istifadə olunur? Kim istifadə eləyir, nə üçün istifadə eləyir? Yaranın üzərində. İstifadə eləmişsiniz nə vaxt? Yox. Soyuq dəyməyə qarşı daha yaxşı. Buruna, buruna eləyir. Buruna eləyir. Aha. Buyurun, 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 buyurun. Növbəti şəklimiz bu nədir? Bu indiki Skyner rolunu oynayan o... Nə rolunu? Yox. Yox, üzr istəyirəm, yox, yox. Ola bilər printer rolunu oynayan. Yox, yox, yox. Tamam, başqa şey. Belə deyim də, köhnə dövrün PowerPoint-i adlandıra bilərsiniz. Yəni, nə üçündür bu? Adı yadımdan çıxdı. Diafilm. Diafilmdir. Bu, slideshow təşkil eləmək olardı. Deyəsən, yaşı nəsil artıq. İndiki cavanlar bilmir. İndiki cavanlar bilmir. O da texnologiya. Bunu nə yalan danışın, mən də görməmişəm. Sonradan deyiblər, bəlkə siz bilərsiniz. Bu, lampadır. Çox sağ olun. Nə üçündür? Göy lampadır. Mən də bilmirdim sizdən. Biz də indi bildik. Deyirəm. Amma bu, qulaq ağrısı üçün istifadə olunurdu. Bizim evdə hələ də var.
Bizim evde hələ də var. Var. Amma mən nənəmə bunu göstərsəz o bilməz. Çünki biz onu qulaq ağrısı üçün istifadə eləmirik, sadəcə işıq saçması üçün istifadə edirik. Yəni ki, multifunksionaldır da. Yəni, məncə... Universaldır. Davam eləyək. Maraqlı bir alətdir. Ət çəkən maşın. Xeyr, yox. Ət çəkən maşın. Qoz, qoz, çərəz üçündür məncə. Masanın üstünə qoyurlar ki, ağırlığı olsun, tərpənməsin masa. Məncə çərəz üçündür. Yox, heç biri deyil, heç biri deyil. Daha sadədir. Ustalar bu köhnə dövrün qələm yonanıdır. Qələm yonanı. Bu qədər asan. Bu qədər dövr qələm bilmir. Bizim maksimum gördüyümüz qələm yonan bu boyda. Dostlar, yığışmışıq hamımız bura, hamımız gənciyik. Hamımız 29 yaşdan aşağıdır, gənc sayılırıq. Mən oxşamasam belə yenə də gəncəm. Deyirəm ki, bu qədər gənc bir araya gələndə bundan artıq nə lazımdır? Lazımdır bir dənə tonqal və gitara. Ona görə təklif edirəm sizi verilişimizin gənclər axşamı hissəsinə dəvət edirəm. Əla. Çoxlar, gənclər axşamımıza hoş gəlmişsiniz. Hoş gəldim. Tonqalımız var, gənclərimiz var. Başqa nə lazım ola bilər? Mahnı. Təklif edirəm bir mahnı oxuyaq. İcazənizlə. Ay məni məndən alıb gedən, dərdləri dərdə salıb gedən, ləzzəti çörəyində, ağrısı kürəyində, həsrəti ürəyində qalıb gedən, ləzzəti çörəyində, ağrısı kürəyində, həsrəti ürəyində qalıb gedən. Gecə çatdı səhərə, lay lay dedim şəhərə, açılmadı bir kərə. Pəncərəm, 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 pəncərəm. Bəncərəm. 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 Səs Azərbaycan müsabiqəsində qatılsaydıq, dönərdilər, dönməzdilər. Biz əlimizdən gələni bilədik. Məncə bir round gedə bilərdik. Bir round heç olmasa, bəlkə kimsə bir nəfər dönərdik. Əsas o da alqış aldıq. Əsas iştirakdır, bəli, alqış da aldıq. Tonqal ətrafında oturmuşuq, mahnımız da oldu. Əsasən insanlar belə xoş atmosferdə, abuhavada, yığışanda arzular səsləndirirlər. İstəyirəm ki, biz də bir gənc nəsil nümayəndəsi olaraq gənclərimizə arzularımızı çatdıraq. Rauf, sizlə başlayaq. Əslində, son illərdə həqiqətən Azərbaycan gəncliyi, istər Azərbaycan daxilində, istər Azərbaycandan kənarda olan, ümumiyyətlə, dünyada yaşayan bütün Azərbaycanlı gənclərin uğurları bizi sevindirir ki, elə biz, məsələn, Maqda da həmin gənclərin uğurlarını göstəririk insanlara. Deyək ki, bizdə hər gündəlik efirdə və təsəvvür edin, gündəlik efirdə biz heç də uğursuz gənc, daha doğrusu uğurlu gənc tapmaqda çətinlik çəkmirik. Çünki o qədər çox gənclərimiz var ki, öz uğurlarıyla biz seçirik ki, hətta neçə gənc bu efirdə olsun, neçə gənc ki, gələn efirdə olsun. Yəni, dediyim odur ki, həqiqətən uğurlu gənclərimiz var. Nə xoş ki, məhz Azərbaycanın belə gəncləri var. Mən deyilə burada, Tonqal ətrafında Azərbaycan gənclərinə hər sahədə uğurlu olmaq arzulayıram. Süper. Rauf'un əlbəttə ki, arzusu mənə gəlir ki, hər bir insanın arzusudur. Mən də Rauf'un arzusu ilə yanaşı olaraq, hər bir gəncin xoşbəxt, rahat, daha az qayğılı, daha az stresli, həqiqətən gəncliyini gənc kimi yaşamağını arzulayıram və həmişə gənc qalmaqlarını arzulayıram. Bir söz var, deyilər, ağıl yaşda deyil, başdadır. Mənə elə gəlir ki, gənclik də yəni yaşda deyil, başda olan bir şeydir. Ona görə də həmişə ruhən və təbiət olaraq gənc qalmağı hər kəsə arzulayıram. Başda da özüm olmaqla və sizə, hər kəsə. Çox sağ olun. Asil xanım. Mən MAQ-a gələndən sonra gənclər gününü qeyd eləməyə başlamışam, ondan əvvəl qeyd eləmirdim və həmişə düşünürdüm ki, sadəcə karyeraya fokuslanmaq olar, şəxsi münasibətləri, əyləncəni, səyahəti karyera ilə paralel aparmaq olmaz. Mən bunu MAQ-a gələndən sonra öyrəndim ki, yox, bu mümkündür. Mən arzulayıram ki, bütün gənclərimiz bunu bacarar. Bilirəm, çox vaxt çətin olur, amma ümid edirəm ki, öz gəncliklərini doya-doya yaşayarlar. Və icazə verir sizə. Və icazə verir sizə Aysel'in fikrinə bir yekin olaraq mən də deyim ki, MAQ əlbəttə ki, bizim kimi bir çox gəncin həyatını dəyişdirən bir layihədir. Və əgər... Şənbə axşamı da belədir, nə yalan danışmaq. Amma biz həftə içi 5 gün
Amma biz həftə içi 5 gün gəncləri salamlayırıq və onlara müxtəlif mövzularda çıxış imkanı veririk. Çünki Max sadəcə aparıcıların deyil, həm də gənclərin platformasıdır. Ona görə də mən bizə bu cür şəraiti yaratdığına görə ilk növbədə MAG, Müasir Azərbaycan Gənci Verilişinin layihə rəhbəri Zülfət xanım Qasımova təşəkkür eləmək istəyirik. Bu qədər gəncin həyatına toxunduğu üçün, bizi sizinlə görüşdürdüyü üçün, tamaşaçılarla görüşdürdüyü biz də sizə təşəkkürümüzü bildiririk. İcazənizlə mən də yekunlaşdırım. Mən arzu edirəm ki, verilişlərimizdə sizin kimi müasir Azərbaycan gəncləri olsun və arzum odur ki, növbəti verilişlərdə yenidən sizlə görüşək. Çox sağ olun, gəldiyiniz üçün. Sağ olun. Sizin üçün çox xoş oldu. Dəyərli tamaşaçılar, verilişimizin bitiş nöqtəsinə gəlib çıxdıq. Bilirəm, bizi o qədər sevirsiniz ki, verilişin bitməyini istəmirsiniz. Ona görə də musiqili qonağımız Emil Tağıyev sevgi yağışı